Qonağımız Əlixandır. Əlixan. Əhvalın necədir bu gün? Əslində mən kamera düşür yoxsa yox? Hə, düşür əgər. Hə. Diş həkimindən götürdüm Əlixanı. Diş həkimindən götürüm Murad məni. Ağzımı yarısını hiss eləmirəm. Mən YouTube-a baxdım, müsahibələrin kaşmarlı dərəcədə azdır. Əslində az olmasının səbəbi ondan ibarətdir ki, mən çox adama intervyu vermirəm. Belə zəng eləyirlər, bəs ara sürsən ha qardaş. Bəs zəng vururlar ki, ona. Hə, deməyib vallah. Zəng vururlar ki, bəs müsahibə almaq istəyirik falan filan, hardanıq, nəsə hansısa saytdan. Deyirəm ki, yox, istəmirəm. Yəni əslində qorxurdu müsahibə verməkdən. Yox? Yox, hardasa qorxurdu. Xarizmanı dağıtmaqdan qorxursan. Yox, hardasa var idi ki, yəni hər şey ola bilərdi, intervyudur. Əslində mən nədən qorxuram? Bizim jurnalistlərdə belə bir şey var. Məsələn, müsahibə versən və kiminsə sözünü təkrarlayırsan və həmin o sözləri məqalənin başlığına yazırlar ki, falan şey, filan şey oldu, məşhur videobloggerin sözlərinə görə, məşhur videoblogger iddia edir ki, qardaşım, mən bunu deməmişəm, axı, mən kiminsə ağzından götürüb bunu demişəm də. Bu məşhur ənənədir. Yəni sən heç ümumiyyətlə fikir müsahibə tamam başqa bir şey haqqında olur. Məsələn, kvant fizikası haqqında ola bilər. O sən o müsahibəni elə eləyə bilərək gedib çıxır rəqsanəyə. Başa düşürsən? Əlixan Rəcəb bu Murad Arifə söz soxdu. Fizikadan danışırdı qardaş. Əşiqdə ki, soxanda söz soxsunlar. Həyatda xüsusən də yəni çəkiliş deyilsə, ağıllı görsənməyə çalışırsan mı? O olur aktyorlarda həmişə komik obrazlar yaradıblar deyənə, o həyatda dingiş olmadıqlarını sübut eləmək üçün müsahibələrdə həddindən artıq sərt olurlar, həddindən artıq qara qabaq olurlar. Bu mənim professiyamdır. Səndə var mı bu? Yox, mən həyatda necəyim elə də, yəni müsahibə verəndə də eləyəm. Amma rollarda səndən çoxdur, yox səndən azdır oynadığı rolların içində nə qədər Əli Xan var? O sual var, Allah, o sual. Bezdirif? Əslində, hə. Sizcə, hansı obraz sizə daha yaxındır? Aydın məsələdə, Bakılı sənsən. Bakılı, hə, mən Bakılıyam. Qaqa sən deyilsən. Hər bir insan içində bir qaqa yaşayır. Özümü sığortalıyırsan, amma əslində belə sərt məqamdır. Mən istəyirəm bu barədə səndən danışaq. Söhbətimizi burada şərti şunda kəsək, sonra da rahat mövzulara keçəcəm. Nömrə 10. Ağlarsan yadına salıb, yanarsan alışıb gözünə, qarışarsan... Yəni, öngörücülük haqqındadır. Başqa bunlar gələcəkdir. Bətər mahnıdır. Okay, not bad. Not bad, okay. Nömrə 9. Tək arzumsan səni, tanrı qoy, çox görməsin mənə, çox dərif elədir. Fikirin. Əla. Əla, klipində sən də var idin deyəsən. Yox idim. Bircə sən yox idin, birdən mən yox idim o klipdə. Əlixan, daimi tamaşaçın izləyicin deyiləm. Şəxsən mənim xoşuma gəlmək məqamları olar mən deyim. Təbii ki, təbii. Mənə elə gəldi, mən sənə Bakılıvın gündəliyinə də baxıram, Qaqanın da gündəliyinə baxıram. Bakılı məni çox qıcıqlandırmır. Sənin bloqlarında, sənin videolarında. Amma Qaqa məni qıcıqlandırır. Və bu da sənin, bilmirəm, məqsədindimi, hədəfindimi. Bu əslində dolayısıyla bölgəçilik məsələsini kəskinləşdirir və bunu sən edirsən. Şovinizm. Bax, belə bir şey var. Talih Yüzbəyevdən bir klimo yapışdırırlar. Talih, sən seksizsən. Sən ancaq seksizm mövzularına toxunursan. Mən dedik ki, şovinizsən. Sən rayonları pisisən, Bakılıya tərif edirsən. Sən Bakılı rayonunu söhbətə eləyirsən. Bax, Bakılın gündəliyində mən Bakılın yaxşı tərəfində göstərdim, pis tərəfində göstərdim. Pis tərəfi nə idi? Pis tərəfi o idi ki, narkomaniya idi. Və o pis tərəfini göstərdim ki, o adam narkomaniyadan əziyyət çəkir, narkomaniyadan azad olmaq istəyir, amma azad ola bilmir, axırda gətirir, bunu suiqəstə çıxır, özünü öldürür. Bu yaxşı bir şey deyil əslində. Deyil. Bizim də kənddə, Noxanı kəndində, bizim, yəni mən böyüdüyüm yerdə, Biləcərdə, narkomaniya, yəni, baş alıb getmişdi. Var idi bu hallar. Mən ona yaxşı baxmıram və mən onu pis deyirəm, mən onu tənqid edirəm. Mən hamı gördüyüm insanlar, yaxın adamlar da olub ətrafımda. Hə, bu Bakılı neqativ cəhətidir. Təbii ki, neqativ cəhətidir. Onda Qaqanın müsbət cəhəti nədir sənin bloqlarında? Qaqanın da müsbət cəhəti, axırıncı videoda paylaşdığım Qaqada, Qaqanın ürəyi var əslində. Yaxşı adamdır. Haradasa bunun içində yaxşı insan var. Amma mədəniyyətsizdir sənin videolarında o. Mədəniyyətsiz, belə bir şey var da. Yox, elə bil onun mənfi cəhətlərini o qədər ürəklə işıqlandırır sanki. Yox,
Yox, ben Murat. Mən indi dedim, Qarabağlı kimi yox, bir jurnalist kimi soruşuram. Mənim ən yaxın dostum Qarabağlıdır. Başlayaq ondan, Füzulidəndir. Hə, mən də biraz Füzulidəndir. Laf yaxşı. Sən, bilmirəm, tez-tez şəhərə çıxırsan, yoxsa yox. Tarqovda tez-tez olursan. Olur ama. Görürsən o qaqa tiplərini? Görürəm, qaqa tiplərini görürəm, amma onların bölgədə nə olduğunu üzərində düşünmürəm heç bax. Çünki mədəniyyətsiz insan bölgəyə baxmır. Yo, mən sən demirəm ki, o rayonlandı. Deyirəm, görürsən mən o tipə qaqa tipi demirəm də, mən o tipə adını başqa cür qoyuram. Mədəniyyətsiz insan, nə bilim, tərbiyyəsiz adam, mənim üçün o qaqa deyil. O bölgəsində nasıl olmayaraq mədəniyyətsizdir. Amma sən o qaqa obrazında o qədər o negativi, o qədər ürəkdən oynuyorsan ki, adam bir qələmlə hamısını silmək istəyir də. Yəni, o sözün özünə mən artıq dostlarıma qaqa deyə bilmirəm. Başa düşürsən sən. Sən mənə travma yaşadırsan. Yox, gəl, bax, hər şeyi. Laf kökdən başlayaq. Mən böyüdürəm səncə bu məsələmi, şişirdirəm biraz bu məsələmi. Biraz şişirdirsən. Şişirdirəm. Bax, yenə demək istəyirəm ki, mənim ən yaxın dostum İbrahim. Aha. İbrahim, əgər baxsansa, salam göndərəm, 20 ilin dostumdur, Füzulidəndir. Mən onu, onun ətrafını, onun ailəsini çox-çox istəyirəm. Yəni, mənim ən yaxın bildiyim insanlardan biridir. Aha. Füzulidəndir. Füzulidəndir. Qaqamız. Qaqa deyir bir-birimizə. O mənə qaqa deyir, qardaşına qaqa deyir. O da qaqadır. Yəni, mən bunu bilmirəm, ağa. Mən sənin videoya baxarkən, sən bunu altta titrərdə yazmırsan ki, əsas qəhrəmanın yaxın dostu Füzulidəndir, çox özünüzə getməyin. Yox, yox, mən heç vaxt bölgələrə bölməmişəm. Abi, amma bu təəssürat var, bu səni narahat eləmir. Misal üçün, bir tamaşacı fikir deyirəm sənə. Sən yüzdən birisən ki, ona dedi. Və bu yüzlər çoxdur əslində. Yüz minlərin arasında çoxdur. Ümumiyyətlə azdır amma. Amma, yəni azdır. Mən ümumiyyətlə çox əsəbləşirəm, çox qıcıqlanıram Facebookda, Instagramda, statusların arasında kimsə öz bölgəsində çox öyəndə, həddən artıq öyəndə. Bunun arxasında bizə nə dayanır? Biz dünya qlobusunda balaca bir nöqtəyik. Sözümüz keçmir demək olar ki. Daxili problemlərimiz en saydadır. Ərazimiz işğal altındadır və bu durumda bir də görsən ki, kimsə hansısa statusda, hansısa paylaşımın altında Bakılılar layiq qoysun sayımızı biləyir. Ay, sağ ol. Bakılı və bölgəli insan problemini qaldırır. Əzəldən elə olub da, Murad. Və cahillər də, yarım ağıl insanlar da bu məsələnin arxasına çox gedir. Hətta o dərəcədə gedir ki, bir də görsən, Qarabağ problemini, sırf Qarabağların problemi kimi qələmə verirlər. Bəzi adamlar, bəzi şəhərlərdə. Yəni, yanıb tökülürəm həqiqətən. Çünki bu Azərbaycanın problemidir. Biz nə Qarabağı, nə Naxçıvanı, nə Şəkinli, nə Lənkəranı, nə də Bakını bir-birindən ayıra bilmərik. Bu, vahid bir orqanizmdir. Bizim ən böyük problemimiz də vahid orqanizm ola bilməməyimizdir. Cəmiyyətimizin Əlixan Rəcəbov timsalında işıqlı, aydın, parlaq gəncləri də bu sərhədi pozmaqla məşğul olmalıdır əslində. Amma bu bloqlar elə bil ki, o sərhədi biraz da dərinləşdirir. Çünki sən etiraf edə bilərsən, sənin bloqların altında o sevgini və o nifrəti sən özün şəhərlərdə görürsən. Bir bölgəyə olan sevgi və digər bölgəyə olan nifrət o şəhərlərdə özün göstərir. Eyni insanlardan. Müxtəlif adam. Nə qədər insan varsa, bir o qədər də mövqə var. Sadəcə biz rəvac verməli deyilik yaradıcılığımızla ki, o mövqələr dərinləşsin. Deməzdim. Doğrudan da çox şişirdirsən, biraz böyüdürsən Murad bəy. Əslində elə deyil. Sən deyirsən ki... Əslində niyyətin elə deyil. Mənim niyyətim doğrudan da elə deyil. Yenə deyirəm, mən niyə bölgələrə bölməli, ondan sonra bir dəfəlik dostlarımla bütün əlaqəni kəsim. Mənim ətrafımda əslində, mənim ətrafımda... Hər bölgədə adam var. Yox, 5 dənə Bakılı var, yoxsa yoxdur. Başa düşürsən. Qardaş, Talih Yüzbəyev. Yarı Naxçıvanlı, yarı Ləzgi. Yarı Ləzgi. Fuad İskəndərov. Bərdə, Keşlə. Rüstəm, Bülbülədəndir bir tərəfi, o bir tərəfi Qarabağdandır. Murad, yaxın dostlarımdır ya Qarabağdan. Allah bəyəm, mənim üçün o səndən fərqləmir ha, mənim üçün ha. O Qarabağlı olduğu üçün səndən bir tərəfi yaxın deyil mənə. Bilirəm, başa düşürəm. Yəni, sözümün nə deyirəm? Bölgələri mən heç vaxt bölməmişəm və bölməyəcəm də. Amma sən deyirsən ki, misal üçün, rəylərdə... Və qəbul eləmişsən ki, o filmlər, o işlər bəzən bu fikirləri düşündürür. Tamam, sualı çıxarırım. Və bir də ki, sən deyirsən ki, nəyə görə bölgələrə bölür? Yəni, Bakı, Lənkəran, misal üçün, Şəki, Qəbələ və s. və ilahir. Bu, əzəldən belə olub. Yoxsa yox? Xanlıqlar olub, hə, razıyam. Mentalitetlər çox fərqlidir, süfrələr, mətbəxlər çox fərqlidir. Bu da izdir. Fərqliliyimizdən... Tarixdən bugünə kimi o var.
məqsəd o fərqliliklərlə bərabər hamını eyni dərəcədə sən sevməkdir. Sən hamını eyni sevmək üçün görünə sənə neçə yüz il lazımdır. Deyir ki, Moskva niyə bula pastroyna za один год. Она она строилась 300, 400, 500 лет. Sən bilirsən ki, o ingilis deyimidir. Rome wasn't built in a day. Roma bir gündə tikilmir. Bir gündə tikilmir. Amerika. O boyda Amerika danışdığımız Amerika yani, bir günə demokratik ölkə olmayıb ki. Bir gün. Demə bizim bir olmağımız üçün Azərbaycanda birlik olması üçün nə qədər vaxt lazımdır? Bilmirəm. Havalar soyuqlaşan kimi məni əriştəyə çağırırlar. Qarabağ əriştəsində. Yemisənmi? Hə. Yemisən. Daxtı da. Çox ləzzətlidir. Çox ləzzətlidir. Mən lobyayla noxudum. Hə. Və hər dəfə süfrəyə yığışanda hamı ətrafda olur. Yəni həsət aparam oradan. Bizdə əslində də açığı deyim ki, yəni. Abi bu sənin öz əriştəndir də qardaşım. Bilirəm, bilirəm. Yəni sözümü nəyə gətirəm ki, bizdə biz bakılılar, bakılılar deyək. Elə şey yoxdur. Yığışmır. Hamımız biriyəm. Hamımız müxtəlifliyimizlə birik və önəmli olan da bu birlikdən tutmaqdır. Bu birliyə tutunmaqdır. Bu birliyi təbliğ etməkdir işimizlə. Yaşasın vahid Azərbaycan. İçindəki xalqları ilə, bölgələri ilə, müxtəlifliyi ilə. Nömrə 8. Bak ben hala sağ salim. Aslında çok beter halim. Herkes olmuş bana. Okey nədir? Başa düşmürəm. So nə bilim 6 10 ya mən qulaq asmıram buna abi 6 10 kino poisk demə bilmirəm nə deyir 6 10 mahnı sənə heç bir emosiya oyatmadı ha heç də dəyişmədi axırda mən sən qulaq asacaqsan mən qulaq asdığıma aktyorluq nədir və artistlik nədir sən daha çox aktyorsan yoxsa artist mən video bloqerəm amma rol oynayırsan rol oynayıram yəni Hər yəndə eyni şey demişəm və deyəcəm deyəndə aktor olmaq üçün diplom lazımdır. Razıyam. Mənim diplomum yoxdur, mən aktor deyiləm. Alın Delonun da yoxdur. Okey, Alın Delonun yoxdur. O yüzden həmiş artist deyir, ya artist, artisti mirajdaydı, aktora mı stanovi? Bir misal var ki, incisənəti bitirən aktorlar var, doğrudan da əcdaha aktorlardır və bəlkə də indi onları... Hamısı yox. Yox, yəni mən misal gətirirəm ki, var da yüzdən ikisi, biri var. Var, razıyam. Və onları hal-hazırda heç yana çağırmırlar və onlar haradasa indi, misal üçün, bankda işləyirlər. Var, hə, razıyam. Və onlar indi baxsalar, desələr ki, hə, bu özünə aktor deyir. Əvvəlsə, mən kiməm onda? Adama doğrudan da... Pis gələr. Pis gələr də, yəni mən bunu bitirməmişəsin, mən niyə özümə sinəmə vurum deyim aktoruyum. Bəziləri var ki, elə deyirlər, bilməm. İnsanəti bitirməyiblər, amma özlərinə aktor deyirlər. Bilməm, nə dərəcədə düzgündür. Yəni, sən düşünən ki, aktorluq elə bir rütbədir, elə bir addır ki, şərt elə bir statusdur yox, ki... Şərt deyil ki, sənin diplomun olsun da, o qədər də mən daha dərinliyə getmək istəmirəm də. Şərt deyil ki, diplom. Prosto adam özünə deyirsə, ay, mən aktoram, mən belə, Məyət kuşlar keçməlisən. Stanislavskin tanıyıram. Adam Stanislavskin tanıyıram. Stanislavskin tanıyıram. Stanislavskin. Tanımır adam. Çexovu tanımır. Çox adamı tanımır. Bu adam, elə bir rejissorlar var ki, Azərbaycanda. Rejissorlar. Aha. Oturursan, iki kəlmə söhbət edirsən ki, biz Stanley Kubrick'dan, ya da kimdən misal üçün, Christopher Nolan'dan nə deyə bilərsiniz də? Heç sən deyə bilərsiniz. Kubrick'dan deyə bilərəm ki, Adam ağzını açanda... Kubrick nədir? Stanley Kubrick'in Kubrick deyir. Elələr var ki, elə tam. Sən xoşsan Kubrick'i. Mən, ümumiyyətlə, belə deyək də, mən klassikanı çox sevirəm. Klassika... Bertolucci, Louis Buñuel... Çox dərinə getmək. François Truffaut, onları... Çox dərinə getmək. Dərinə uzağa getirmək. Çox uzağa getirmək. Çox klassikaya getirmək. Sən lap klassikadan başlasaydıq, lap dərinə getsəydik, Charlie Chaplin'dan başlayardıq. 70'lərdən başlı, hə. Başlayardıq. Mən əslində Azərbaycandan isə bəxt üzüyü bilmirəm. Ola bilsin bəziləri digər insanlar ola bilsin nəyəsə başqa axırıncı aşırım, 7 oğul istərəm. Hə də hər ən özü. Hər ən özü var mənim üçün top. Mənim IMDb-m var Azərbaycan üzrə. Top 1-də bəxt üzüyü. Nə maraqlı. Biz bəyək danışdığımız məsələ də elə bəxt üzüyü idi. Yəni Azərbaycan deyə o əslində. Əslində Azərbaycan. Bəxt üzüyüdür. Hər bir bölgə var. Ən sevdiyim personaj hansıdır orada? Ən sevdiyim personaj. Orada hamısını sevirəm. Doğrudan da hamısı mənə yaxındır nədənsə. Kimsə daha yaxın ola bilər deyə gələrəm. Ən belə ürəyim ağrıyan personaj varsa o da Ayşad müəllimdir. O Alkaş rolunu. Əyyaş.
Əgər rolu. İtirə itirə gəlirik. Biri qeyrətini, namusunu itirir. Biri ağlını, biri də bəxtini. Bəli, Harun Məmmədovun atası. Bilmirdim. O hansı bölgəni təmsil edir filmdə? İnternet uşağıdır da. Mərdəkan idi. Hə, internet uşağı. Nəsə Mərdəkan idi. Hə, düzdür, ləhcəsi yadıma düşdü. Bakılı, Bakılı ləhcəsi Mərdəkan idi. Deyəsən, bilmirəm, yalan deməyim. Hə, top 1-də Bəxt Üzü və Vaqif Mustafayevın Hər Şey Yaxşılığa Doğru. Baxmısan, müharibə haqqında. Hə, çox, çox maraqlı filmdir. Əbdülqəni. Əbdülqəni. Не слышит подлец. Әбдүргәни! Әбдүргәни! Мен не сол фильмы өз топычыма салмамыштым? Не? Мен düşünürəm ki, misal üçün, ümumiyyətlə, мен tamam başqa жанры sevəniyəm. Мен, misal üçün, Arif Babayevin filmlərini çox xoşdurəm. Gün keçdi, Uşaqlığın son gecəsi. Aha. Bu filmlər mənim üçün ilk üçlükdədir. Və sonra gəlir mənim üçün Bəyin Oğurlanması, hansında ki, yenə Vaqif Mustafayev çəkib. Və ola bilsin ki, Eldar Quliyevin çəkdiyi Bir Cənub Şəhərində. Bax, mənim dörtlüyüm buydu. Hər şey yaxşılığa doğru var, ha? Aha. O vaxtda heç kim yəni müharibə haqqında belə bir şey çəkməmişdi. Bu komediyadır, həm də tragediyadır. Belə ümumi tutsaq trajikomediyadır. Yəni Vaqif Mustafayevin tərzidir. O həm düşündürür, həm güldürür. Bu çox təbiidir. Adam dahidir. Yəni o, mən deyirəm də tamamilə razıyam. Bəs Space kanalı necə bir kanaldır? Mən televiziyaya baxmayım, başlayaq ondan. Baxmırsan? Baxmıram. Baxmıram. Yəni 100%-lıq baxmıram, əmin edirəm. Arada Instagramda nəsə qabağıma çıxır ki, filan verilişdə, filan aparıcı, filan şeylədir, nə bilim. Dombalaq haçda nə edir, bilmirəm, indi nə edirlər orada efirdə. Baxmırsan? Baxmıram, yox, baxmıram, maraqlı deyil, baxmıram. Çox təəssüf, mənim bu arada qəşən suallarım vardı, qəşən yağlı suallarım vardı. Yağlı suallar var, verir. Nömrə 7. Tərpədir. Hə, hələ, wow. Ünvanlayacaq, ünvanlayacaq. Amma kinodan danışdın, ümumiyyətlə sənə təsirləndirən 3 film, dünya filmi, Azərbaycan kinolarda danışdın. Dünya filmi? Hə, dünya filmi. Interstellar. Doğrudan, Nolan. Christopher Nolan, Interstellar. Bəh, bəh, niyə? Yəni, o düşündüyüm bir şeydir də, o zamanın keçmişə gələcəyi, əslində hər şeyin biz bildiyimiz kimi olmadığını düşünmək. Əslində, mənim üçün, mənim şəxsi fikrimdir ki, dünya kinematografiyasında elə bir hiss olmayıb da, bu adamın verdiyi his kimi heç bir filmdə mən görməmişəm də, yəni elə bir hissi. Baxmısan da sən? Möhtəşəm kinodur. Baxmışam final, nədir? Mən kinodan sən sonra oturub saatlarla YouTube-da həmin o filmin elmi açıqlamasına oxuyuram. Baxmışam, sən izləmişəm. Sən finalına baxmısan da, elə bir şey görmüsən. Никто мне не верил, а я знала, что ты вернёшься. Откуда? Потому что мой папа пообещал мне. Yəni, elə bir dram səhnəsi görmüsən ki, ata gəlir və qocalmış qızı ilə yaşdaşıb qızı əşdalı vurub keçib. Tüklərin bax, baba, biz-bizdir. Gör səs tamaşaçı. Hans Zimmer orada... Öz işini görüb. Bir dənə də Oscar vermədilər, eynətər, cındırlar. Tərbiyəsizlər. Tərbiyəsizlər. Uğraşdılar. İkinci kino. İkinci kino. Valla, məndə əslində çoxdur film. Yaxşı, ağlıma gələn üç əsas kino. Yox, mən belə deyək də, Tarantino bütün filmləri sevirəm. Qan var orada. Mən adamın xəstəsiyəm də, Tarantinonun. Tarantino da bir də qayrı içidir. Biri İngiltərədə oturur. Doğrudan, Guy Ritchie elə bir ki, əvvələr daha maraqlı idi. Sonra konjunkturaya düşdü. Guy Ritchie əslində Madonna'dan sonra biraz yaxşılaşdı. Madonna da ayrıldı. Guy Ritchie sənə yaraşmırdı o. O vaxt demək istəyirdi, deyə bilmədi. Hə. Ayrıldılar, hər şey yaxşılığa doğru getdi. No, qardaşım altını vurdu. Harda? Əslində altını vurmadı. Niyə altını vurdu? Adam nağıllara getdi. Hə. Meş Karali Artura. Axırıncı filmi o idi. Nədir də o? Yəni, nə idi də? Adam məyus edir. Mən bu yaxıda Damien Chazelle məyus etdi, çünki çox bəyəndiyim Adjimis və La La Land-dən sonra Kilavek Naluniya çəkdi, heç bəyənmədim mən o kinonu. Kilavek Naluniyadakı mənim halım. Heç bəyənmədim mən o kinonu. O deyil. Heç bəyənmədim o kinonu. O deyil.
Adam indi bilirsən nə çəkir də? 2019. Qayrı ki? 2019-cu ildə bizi nə gözləyir qayrı ki müəllimdən? Nə? Səncə? Nə gözləyir? Ələddinin sehirli lampası. Hə, Will Smith nə? Bakı beləcə itirir ya biz rejissorlarımızı. No, Tarantino dedi ki, mən... İki dənə filmini çəkir. O kişi dedi, o prinsipialı yaradır. Bir onun prinsipialını xoşdurəm, bir də Lars von Trier'ın prinsipialını xoşdurəm. Həyatı boyu bilsən də tanıyırsan Lars von Trier. Yalan deməyim. Napomnika bacalısıdır. Tansu İşev Timnati, Björk, Dogville, Nicole Kidman. Yes, Dogville. Potom Rasikaya Volny, sonuncu Nymphomaniac. Nymphomanka. Nymphomanka. Hə, başda nəqə pornodur, nə qəşəng kimi olur. Yox, baxmamışam. Qəşəng kimi olur. Nömrə 6. Biraz danış da, nə olar? Super! Çox! Bomba! Əla! Nigar Bahərəmin də mahnısını yola verdi. Yox, yaxşı, get, gəl, gözləyirəm səni. Yox, yaxşı idi, doğrudan yaxşı idi. Sound yaxşı idi. Sound yaxşı idi, amma mən qulaq asmıram belə. Ay, yaxşı şey. Nə alıb səqə qə? Sən 5 dənə mahnı gözdür, get gəl. Özünü gətir, tez otur burada. Nömrə 5. Ulduz adamsanız, daçınla iş götürürsən. O qədər də yoxdur. Ya, tərpənmə, tərpənmə. Sigara çəkəcəksən, nə olur? Qazı qalqa. Ayda. Çantanda, çantanda. Yaxşı. Perfecto. Expertdir, expert. Expert tanıyırsan? Ürəyimdir mənim. Doğrudan? Elə ona görə deyirsən perfecto. Yo, Şəhriyarı görə yoxdur. Kevenşik yarımçıq aktyordur sənə görə. Demək olarmı? Kevenşik yarımçıq aktyordur. Kevenşik elə Kevenşik. Ümumiyyətlə aktyor deyil. Sən yaxşı aktyor ola bilər Kevenşik? Hə, yox. Kevenşik yaxşı aktyor ola bilər, hə, yoxsa yox. Aha. Gedib oxusa... Ha, yəni oxumaq çox önəmlidir. Oxudun mu bəncə, sən? Oxuyacaqsan mı? Mən oxuyacam. Harda? Böyük güman ki, Rusiyada ya da ki, Amerika gedəcəm. Ya, əslində, bir linariuma getməliydim. Yəni, aktyor adlanmaq üçün oxuyacaqsan, yoxsa sənə nəsə maraqlıdır? Yox, bilməliyəm, mən bilməliyəm axı, yəni, bu orqanika necə başlayıb, necə mən rola gedim. Mən, yəni, necə deyim, mən bilmirəm də, mexanizmi bilmirəm. Mən də onun dərinliyini öyrənmək istəyirəm ki, bu nə olan şeydir ki, mən oturduğum yerdə necə ağlaya bilərəm? Beynimi biraz... Haqlısan. Vətən hardan başlayır sənin üçün? Məşhur analiz ki, ona cinayət sərodina. Vətən hardan başlayır? Hə. Yaxud, vətən nədir? Vətən dedikdə gözünün qabağında canlanan nə, hansı bir obrazdır? İnsan ola bilər, məkan ola bilər, mənzərə ola bilər. Vətən... bir film var idi, bilmirəm, baxmısan yoxsa yox, YouTube-də var. Dokumental bir filmdir. Earth. Hə? Dom, azıbaysa Dom. Baxmışam. Ev. Baxmışam. Baxmışam. Hə. Fransız operator çəkib. Yes, fotoqraf. Dəli. Bax, əslində belə dərinə geçsək, vətən odur. Sən kosmopolitsən. Hə, bax, Tatiryovka baba. Nədir onlar Tatiryovka? Kosmosdur, planet, Saturnudur. Xərcləm, kameramıza da göstərin o Tatiryovkanızı. Adam və başının içində planetlər çıxır. Yes. Əslində, belə dəyərinə getsək, vətən odur. Hə, vətən yer kürəsidir. Dəyərinə getsək. No, mən sənə bir dənə açıqlama verim vətən nədir. Mən Hindistandan Azərbaycana uçanda o ki, samolota minirsən, hə? O ki, illuminatordan görürsən ki, qurban olduğum yerdir də bura. O ki, düşürsən, sən, xoş gəlmirsən, əcə keç görüm, hə? Bax, odur vətən, odur. Ya da ki, sərhəddən Gürcüstandan Azərbaycana keçəndə o, şimin adı, tarih, başa düşmürsən onları. Keçsən ki, qalqda, sən, orada alırsa ki, çocuqsan. Orada mən, hə, orada mən heç kiməm. Adım yox, ismim yox, heç kim, heç nəyəm mən. Amma o ki, bu nüanslar var, o diafragmadan yuxarı gələn. Demək, ikili yanaşsan, mən də, sən nə bürcüsən? Şir. Mən tərəziyəm, mən dedim, baba, bu həm kosmopolit insanla, Azərbaycan pərvər insan mənim daxilimdə daim dalaşır, sabaşır. Evet, öz yerində. Səndə də var, demək. 100%. Tasqa getdilər, deyiksin. Ümumiləşdirsə, demək, vətən yer kürəsidir, ev Azərbaycan.
Daha dəqiq. Daha dəqiq də. Hə, çıxır da nə səs. Uşaqlar çıxır. Rus bölməsinin uşaqları ilə Azərbaycan bölməsinin uşaqları arasında prinsipial fərq varmı sənə görə? Səmimi. Əslində o vaxtı fərqi deyim də sənə də Murad. Hə? O vaxtı fərq bir sənədə idi. İnformasiya daha çox Rus sektorunda idi. Google. Şaka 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 şaka. Aa, sən müasir dövrə gəldin əslində. 2008-ci il. Aha. Mən universiteti universitetə daxil olduğum ildir. Hə, məktəbi bitirdim, universitetə daxil oldum. Və bəs düşüncə fərqi var mı? Məsəl üçün Rus bölməsinin uşaqları daha qərb yönümlü düşünür. Deməsən. Azərbaycan bölməsinin uşaqları daha mühafizəkardır. Daha kökə bağlı olur. Rus bölməsinin uşaqları isə daha kosmopolit olur. Yoxdur belə bir şey. Belə bir şey yoxdur. Sektorlar, bu Rus sektoru, Asiya sektoru. O vaxtı fərq var idi ki, Rus sektor özünü üstün bilirdi ki, biz piyedestalın önündəyik, başındayıq. Stop biri. Nəyə görə üstün bilirdi? Bilmirəm. Mən dediklərimə görə də. Yox, əslində bilmirəm, nəsə bir belə mi boli svetski, mi boli prosvişonni. Biz rus dilini bilirik. Hə, ona görə sizdən üstünü. Hə, nə oldu? Nəticə yoxdur heç bir şey. O vaxtdakı as sektordakı bunu qəbul eləmirdi. Bu günə kimi indi bilmirəm fərqləri əslində var mı yoxsa yox mu? O vaxtı qəbul eləmirdi. Məncə var. Ümumiyyətlə rus bölməsini bağlamaq kimi statuslar oxuyuram. Belə bir şayə mi söhbət mi eşitdim ki, rus bölməsini bağlanmaq təhlükəsi altındadır. Ya da ki, belə bir söhbətlər gedirdi, kimsə belə bir şey düşünürdü. Sənin münasibətin necə olardı? Bağlansın, bağlanmasın rus bölməsi? Niyə? Mən deyərdim ki, yəni rus bölməsi bağlanmaqdansa, gəlin qardaş ayrı-ayrı bölmələr açaq. Yeni bölmələr. Yeni bölmələr deyərdim. İspan bölməsi. Fransız. Aha. İspan olsun. Hal-hazırda mən bildiyimə görə türk, ingilis, rus var. Hə. Top. Türk top bilmirəm. Yani. Türk olduğunu var, bilmirəm. Türk liseyləri var. Doğrudan var. Var. Var türk. Aha. Mən biləndə görə türk var, ingilis var, bir də rus var. Niyə də fransız dili olmasın, niyə də ispan dili olmasın? Hə də bu torpağın uşaqları olsun da dünyanın dillərini bilsinlər, yaxşı bir şeydir. Təbii ki. Yəni bağlanmasın. Yox. Nömrə 4. Bir qullam da götür, növbət rəy qullansacaq. Bu adamın qədrini burada bilmirlər də. Ay, Elnur çox istedadlıdır. Çox güclü. Niyə bilmirlər ki? Bilmirəm niyə bilmirlər. Qulaq asmırlar adama. Niyə qulaq asmasınlar? Vax var idi Eurovizyonda sonra qayıtdı, uduzmuşlar səhv eləmirəm. Bəlkə 2 ildə bir dənə mahnı çıxar ona görə. Bilmirəm. Yo, abi, bax bir dənə bir şey qulaq as mənə. Bax gəldi Eurovizyondan. Hə. Qalib olmadılar səhv eləmirəmsə. Udmadılar heç. İlk dəfə getdilər 8-ci yer oldu. 8-ci yer oldu, qayıtdı. Hə. Elnur yaddan çıxdı. Türkiyəyə getdi. Elnur partlatdı orada. Qurban olarım. Mən Elnurun şəkillərini divara vurmuşam. Qızıma demişəm ki, aboyları cır, yapışdır Elnurun şəkillərini. Hani onlar? Onlar Türkiyə gedəndən sonra hamı belə göbələyə çıxdı. Abi sənətçi bir şey eləməlidir də ki, tamaşaçı da onu sevməyə davam eləsin. Mən səni sevə bilərəm, mənim 1000 dənə qayğım var, 1000 dənə gündəm hər gün dəyişir, həyat hər gün dəyişir. Sən ildə bir dəfə haradasa peyda olacaqsan, mən düşəcəm sənin dalınca, elə olmur axı. İndi dövr o dövr deyil. Bruno Mars 10 il heç nə buraxmasın, unudulacaq. Amma super istedadlıdır. Amma sən yenə cəmiyyəti qınırsan, Elnuru qınırsan. Sən belə dedin, mən oturdum, fikirləşdim ki, sənin də sözündə haqq var ki, bu adam eşit eləmirsə, o adam çox istedadlıdır. Demirəm eşit eləmir, deyirəm ki, gündəm üçün işləmir, o baxımdan ki, produktiv deyil, öz dünyası var, öz aləmi var, Björk kimi, istəsə albom çıxaracaq, sizə çıxartmayacaq. Bir qullam da vurur. Bir qullam da vurur, keçək. Son dəfə teleməkəndə nə görüb demirsən ki, bu nə pornografiyadır, bunlar göstərir. Yaxşı yadıma saldım, onu yadıma salmaq istəyirəm səhərdə. Kimsə, nə bilim, nə idi o yol bu? Sev eləmişdim, edəsin. Falçıların davası. O, heç, o normal bir şeydir. O, çox normaldir. Mən İnstagramda qabağıma çıxmışdı ki, kimsə nəm yerdə uzanıb, belə sürtünür yerə, neyinir, başa çıxa bilmirəm. Orada da, hop, kinanay, hop, kinanay, oynayırlar başın üstü. Bu Azərbaycan televiziyasıdır. Mən bir dəfə bilmirəm, baxmışsan yoxsa yox, telekanalizasiya, aha. Zombi TV,
Bir dənə video var idi məndə, bir dəqiqəlik. Hə, var idi, yadıma gəldi. Görmüşsən yoxsa yox? Baxmamışam, amma görmüşəm. Mənə çatmır. Bax, indi hal-hazırda mənə YouTube-da baxırlar, bilmirəm. Baxırlar, baxırlar. Baxırlar. Çox diqqətlə baxırlar. Baxsınlar. Əhə. Əgər bura kimi çatmışsa, top səndə, buyur. Nəyə görə, bax, mənim nəyimə lazımdır, çıxsınlar, nədənsə, bütün günü debil-debil şeylər göstərirlər televiziyalara. Mən nəyə görə, əslində mən pul verirəm ona görə, deməyəcəm hara, reklam olaraq, mən pul verirəm ki, mənim evimdə BBC ilə National Geographic görsətsinlər və kanalların spisikdə onlar da olsunlar ki, yəni mən onlara baxım da, baxmayım Azərbaycan kanallarına. Ay qardaş, bu nə klovnluqdur, bu nə klovnadadır, bu nə bambılığa sevgidir. Mən başa çə bilmirəm. Ən bambılığa sevgi, nə maraqlı ifadədir? Ən maraqlısı bilirsən nədir? Ən məni yandıran. Nə? Mən deyəcəm də, yəni çox fikirləşdim, deyəcəm. Nə qədər mənə daşlasalar, mən onu deyəcəm. Aha. Çıxırlar efirə, qardaş. Efirə. Kim nə qədər pul yığıb? Hamımız bilirik də nəyə. Hə, xeyriyə. Xeyriyə kim nə qədər? Falan kəs 100 manat, eşmən kəs 200 manat. Abi, bu nədir beləyə? Mənim də adım var idi siyahda, amma biz xeyriyə edirdik də, yəni həmkarımıza kömək eləyirdik. Həmkarınıza kömək eləyirdik. Yəni mən deməmişəm ki, adım çəkilsin. Bax. Lap yaxşı. Sənə işlə demirəm ki, qardaşım, kömək eləyirdik, qardaşım. Mən də çox adama kömək eləmişəm və heç vaxt, heç yanda, heç vaxt da deməyəcəm ki, mən filan kəsə kömək eləmişəm. Və mən elə adamları kömək eləmişəm ki, o adamların xəbəri yoxdur ki, o kömək onlara necə çatır. Heç vaxt da demək istəmərəm. Abi, bu nə deyir? Bu kimək pakazuxadır da bu, brad. Yoxsa elə deyil? Bu reyting ovudur, abi. Reyting ovudur. Bax, bayağılıq reyting gətirir. Reyting pul gətirir. Pul da kanalı dolandırır. Qapalı çevir, zamknutu kruq da. Bunu necə sindirmək olur? Hə, bir-birinlə bağlı da. Bayağılıq. O deyir, yer kürəsi, vaxtilə fikirlər, yer kürəsi 3 dənə film üzərindədir. Qısbağa, fil. Teleməkan və nəinki Azərbaycan daha. Türkiyədə də, Birləşmiş Ştatlarda da, hər yerdə də 3 film üzərindədir. Teleməkan, reyting və trash. Bunu necə qırmaq olar, qardaşım? Axı, sən sabah Əlixan bir kanal açsın, nə bilim, Yol TV. Sən bu Yol TV-də nə göstərəcəksən, nə göstərəcəksən ki, insanlar baxsın, bu reyting yıxsın və sənə gəlsin simiçka, tum, nə bilim, sasiska, sponsor dayansın. 5-10 manatla sən xadiməvi dolandırasan, operatorvi dolandırasan. Mən də rahat qazandırmıram, mən sənə halı təsvir edirəm. Bilirəm, bu elədir. Rişör qağa, indi çöz bu zəhmət olmasa bu mizanı. Sözüm başına dönüm. Qabaqdan nə qəsdi görsən, saxlayarsan, ondan başlayaq. Əgər yadındadırsa, o vaxt televiziyaya belə deyil idi axı. Yox, elə idi yoxsa. O vaxt Sovet dövründə bir kanal var. Sovet yox, uzağa getmə. Hə, 90-ları deyirsən. 90-lardan aş bu yana. 97-dən tut götür, gəl 2005-ə kimi misal üçün. Razıyam, bayağılıq az idi, peşəkarlıq çox idi. Qardaş, bayağılıq sıfır. O vaxtı belə deyil idi axı. O vaxtı nəyə görə cəmaat... O vaxtı cəmaata. Nəyə görə? Özür soruyorum, cavab verir, nəyə görə? Bilmirəm. O vaxtı cəmaata... 2000-ci illərin əvvəli, niyə telemekan hələ bayağı deyildi? Bax, o... Yadıma gəlir, ABBA. ABBA TV, hə, uşaq. Sən uşaq edin, yaxşı. İndiki verilişləri, indiki tamaşaları, serialımı deyim. Göstər o vaxtı insana 2000-ci il. Gülməyəcək. Ona çatmayacaq ki. Söyə bilər hətta. Söyə də bilər, hə. Pis də söyə bilər bəlkə. Çatmayacaq. Bu nədir belə? Ha, demək dövr dəyişir. İnsanlar dəyişir. O iş normal bir şeydir. Dəyişməyə normal bir şeydir. Demək pis tərəfə dəyişirik də. Gördüyümüz. Niyə? Niyə, Əlixan? Bilmirəm. Niyə cəmiyyət pis tərəfə dəyişir? Niyə bəsitləşir? Bilmirəm. O dərəcədə vəziyyət pisdir ki, doğrudan da durum pis deyə. Dibdəyik. Dibindəyik. Bundan o ənə Marian Çökəliyi o vaxt talihlə danışırdıq. Deyirəm ki, o ən dərini odur da, 11 kilometrdə. Qardaş, ondan da dərini, ondan da... Ondan da dərin Azərbaycan telemekanı kökəkliyidir. O heç, o heç. Uşaqlar baxıb nə götürə bilərlər. Nömrə 3.
düzəldə bilmədiksə bu oyunu, deməli düşünmüşdü biz sonu. Xoş günlər, xoş günlər. Abi fikrini söylə. Əjdaha. Doğrudan geçir. Bu əslində bu bilmirəm. Bu papsa deyil axı bu. Bu The Half qrupudur. Onların ifa etdiyi. Mən hardası Beatles-ı xatırlatdı. Amma bir söz deyim ki, bu əjdahadır. Hə, rockdur. Rock olduğunun fərqindəyəm. Yox, amma rock hal-hazırda Azərbaycanda o can verir. Can verir? Yoxdur. Ölüb, yoxdur. İndi bu The Half qrupu var o. Bir də ki, bir qrup var, vallahi adını utanıram çəftimi. Yo, Milan var, Midnight var, uşaqlar işləyirlər, dədə-baba var. Dədə-baba qrupu, dədə-baba qrupu. Bir də ki, indi bu əjdahadır, çox əjdahadır. Başıma gəldi. Hə. Haterlərlə necə davranırsan, çox qısa? Blok atıram. Sadəcə. Pantural mənim ən yaxın dostlarımdan biridir. Aha. Pantural, salam, montaj elə. 11 ən yaxşısı var, blok atır, heç deyiləmir. İqnor, qardaş, yəni neyin demək olar? Neyə bilərsən? Heç bir şey. Sənə ha vaxtsa Murad bay yaxınlaşıb küçədə deyiblər ki, zəhləm gəlsən mənə. Yox. Deyən olub bu günə kimi. Heç vaxt. Əssalam, mənə də heç kim heç vaxt deməyib ki, qardaş səndən zəhləm gəlir. O ancaq orada yazırlar da. Orada da ki, sinirləri pozmamaq üçün artıq vaxt itirməyəsən, dur araşdır bu kimdir, nəçidir, zırt, pırt, blok. Ən yaxşısı. Mark, öpürəm səni bloka görə. Yəni Mark fikirləşməyib bloku. Bloku ondan əvvəl fikirləşiblər. Əla, əla bir təşəbbüs təqiqətən də. Ölkədə çəkilən filmlərə münasibət, çünki özündə çəkilirsən. Telemekanda baş verən şeylər kino industriyamızda da var, ha? Yes. Mən filmlərə qarşı... Emil Quliyevə. Emil Quliyevə yox. Emil Quliyevin yaratdığı filmlərə qarşı çox böyük simpatiyam var. Aha. Pərdə. Pərdə, yox. Heyf, çox şey edirəm sənəsində. Çox şey itirmişsən deyərkən, bax, pərdə birə bax, iki hələ yoxdur onsuz internetdə. Və iki. Sonra Emil getdi, düzdü, komediya girişdi. O tərəfini bilmirəm, deyə də bilmərəm heç nə və deməyəcəm. Pərdə bir, pərdə iki. Yəni, ümid var kinomuzda. Var, niyə yoxdur? Bizim komediyalarımızda, afişalarda niyə hökmən mimikalar, gic mimikalar olmalıdır? Bu səndə bir personaj var, Ərəb, Əjdallah. Əjdallah. Nəam, təməm, təməm, Əjdallah. Əndə Əjdallah. Əjdallah. Vallah. Abraşt, buna soxmaq lazım, niyə? Əjdallah, Əjdallah. Niyə Əjdallah baxışlar olmalıdır, niyə? Bilmirəm, bəlkə də deyirək... Çox deyə özdə, hər yerdə, avtobusda, şəhərdə, billboardda, Azərbaycanı kimdir? Bu niyə belədir, abi? Deyir, они приманивают людей на яркие вещи, на яркие контуры, на яркие выражения лица. Aha. Nə qədər abartsalar sifət, nə qədər belə karikaturun sifət olsa, o qədər gülməli, yəni posteri gülməli eləməyə çalışırlar. Və rəngli. Və əslində o ürək bulandırıcı və iyrənc alır. Bəs türündə bir dənə kino çəkilər, bir üzr istəyirəm, bilməmi necə ifadə edim ki, etik alınsın. Yox, kəkili otur posterini görmüsən. Yadıma sal. Göstərə bilərəm sənə. Bizini pış. Ha, bu normal posterdir. Heç nə yoxdur abi. Hə, niyə bəs özə yaxışda baxıldı, yox? 100 neçə min baxışda yox. Yəni, gic sifət, gic mimika önəmli şərt, əsas şərt deyil də. Bax, posteri görmüsən. Sən ama düşün. Hə, yox, normal simalardır. Yox, heç nə yoxdur. Sən bu barədə düşünmüsən? Düşünmüşəm. Dedim də, yəni, bu nə qədər karikaturunu üzv olsa, nə qədər... Kreativ çatır. Yox, biraz da duz. Nömrə 2. Mənə qıskana, qıskana bax, o baxışları çox sevirəm. Enigma. Enigma. Ya, ya, arxa da eləmək, orada şey var idi. Elementləri var, nata xoşdur ilə şeylər, hə, o natadır. Ну как? Окей. Окей. Устаз велер раскручиваться. Ты раскрутился, özüne hesab edirsən o söz azı bu necə fırlandırdırdırdır mı? Sən fırlandı gaga. Fırlandın gaga. Ты раскрутился. Ты себя считаешь раскрученным. O qədər də yox.
Nə qədər qalıb? Bilmirəm. Neçə faiz loading? Loading qalıb da hələ də bir. Nə olmalıdır ki, sən özünü şöhrətli adam biləsən? Şöhrətli deyəsən? Şöhrət pərəsti var. Var, mütləq. Məndə yox. Yaxşı da, Əlixan, olmur elə şey. Səndə var. Hə, insan əgər, insan bax, əgər yaradıcılığa başlayıbsa, orada heç olmasa 0.1% şöhrət pərəsti hissi var, 100. Səndə var. Hə, konuşma var. Onda məndə də var. Şöhrətləsən. Şöhrət sənə, sualımın ikinci səsəsində belədir ki, şöhrət sənə nə verib? Şöhrət mənə verib. Şöhrət bizim bir tanışımız var. Yox, qazandırır səni popülarlığın. Popülarlığımı qazandırır. Sən bu dəqiqə heç bir bankda, şirkətdə, təşkilatda işləmirsən, menedjer, nə bilim, PR, menedjer, HR, VHR? Yox, heç yana işləmirsən. İşləmirsən. Halbuki mən əslində orada işləmirsən. Sırf bloqlarından qazanırsan, abi. Bloqdan, filmdən, dublajdan. Şöhrətindən qazanırsan da demək. Demək, şöhrət səni bugün dolandırır. Dolandırır. Bəs salam. Nə etmək istəyirsən ki, daha çox dolandırsın? Nəsə cəhdlərin var? Nəyə görə mən daha çox dolanmalıyam, ey? İstəmirsən daha çox dolanmalı. Yox, niyə milyonların dalacaq qaçam? Bu nədir belə? 30 yaşım olsun, bir eşitəm, Mərdəkanda bir villa tutam. Qaqa, mən sizə əvvəlli demədim, mən biraz füsurluyam, biraz da ağdamlıyam, ona görə mənə maraqlıdır dana bu merkantil məsələ. Yox. Merkantil söhbətlərə gəl. Abi, bir dəqiqə deyən, sən sabah ailə sahibi olacaqsan, sənin üçün maraqlı deyil ki, sən hansı mülkə sahib olacaqsan, ev, bağ, maşın. Qardaşım. Bir dənə sənə söz deyim. Bunlar sənə üçün şərt deyil. Yox. Ti veriş v ray şalaşı. Nəyət? I veda ni veriu. Qulaq az. Mən pulu yığıram hal-hazırda nə? Prajetiçli minimum. Yox. Çıvaq. Əslində bugün yaxşıyamsa okeydir mənim üçün. Mən heç vaxt fikirləşmirəm ki, gedim bir qara gün, mən yığım bir 30 min dollar, bankda kredit götürüb bir qızıl külçələri alıb. İpotekaya girim yaxşı yerdən evi. Bir böyrəmin biri satım artıqlıq elir ma. Elə şey fikirləşmirəm, Murad. Mənim əslində hal-hazırdakı durumum nədir? Mən pul yığıram, mən dünyanı gəzmək istəyirəm. Amma mən ölənə yaxın bilmirəm ha vaxt öləcəm və mən istəyirəm ki, ölənə yaxın mən bilim ki, mən dünyanı gördüm. Allah mən istəmirəm. Ha, yox, mən istəmirəm, mən burada 10 dənə villam obyektim olsun, çayxana üstü alıb, bir dənə bir qəşəm, moyka, bırım, qalyanxana. Mən onun dalıcan qaçmıram, abi. Mən dünyanı görmək istəyirəm, mən Nepala getmək istəyirəm. Tutalım, sabahları bir filmə çəkildim, böyük pullar gəldi. Da paylayacaqsan o pulları. Paylamaq deyəndə ki, qardaş, birincisi, mən o pulu halal əziyyətimlə qazanmışam. Hə? Bu bir. İkincisi, əgər işdir, şərtdir, mənim ətrafımda kiminsə ehtiyacı varsa o pula, o puldan da artıqlaması ilə onu qurbandır. Bu iki. Üç, əgər bu heç kimə lazım deyilsə, bu normal hər şey, sağlamlığı, hamının hər şeyə yerindədirsə, mən o pulun yarısını verirəm ailəmə, anama. Aha. O pulu verirəm ki, anacan qurbandır sənə. O pulun yarısısa götürürəm, gedirəm dünyanı gəzməyə. Qardaş, mən dünyanı görmək istəyirəm. Mənim bir dənə arzum var, dünyanı görmək istəyirəm. Allah arzu olsun. Kolizeydə olmamışam mən, 27 yaşım var. Dur gedək Kolizeyə, sür Kolizeyə. Heydər Əliyev mərkəzindən sağa dönəcəm, bu cəmi dolusu. Talih Yüzbəyov, Hikmət Rəhimov, heç biri. İkisinə də qurban olam. Yo, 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 ya A, ya B, ya da heç biri. Heç biri, qoy heç kimi xətrinə deyilməz. İkisi deməyəcək. Sinema Plus. Sinema Plus. Bir də gidiyorum da Sinema Plus, Park Sinema, heç biri. Sinema Plus, dedim də. Hə, yaxşı. Bilirəm axı ikinci nə olursa, nə uzadırsa. Bajanov, Bunin. Bajanov. Ana bir deyəndə kino kritika səhifəsi pisdir ki, mən ya. Bajanov. Yaxşı. Bir dəqiqə yol verin. Qoy bunu bura qoyum. Sürərkən telefon əldə tutmaq olmaz. Rus filmləri, Türk filmləri heç biri. Rus filmləri. Doğru. Çağın Irmak'a bakmışsan da ya. Yox, mən Türk filmlərinə ikisi, üçünə bakmışam. Nuri Bilge Ceylan misal üçün. Üçünə bakmışam abi, valla. Aa, yaxşı. Bunu keçək. Tupac, Notarius B.I.G. heç biri. Tupac. Hüseyin Derya, Anar Nağılbaz heç biri. Derya. Baksel, Azersel heç biri. Azersel, nə bilim. Biləcəri, Targovu heç biri. Biləcəri. Bakılı, Qaqa. Heç biri. Heç biri. Aa, nə yaxşı, bəs kim? Sən. Ay, sağ ol. Elə növbət sonra. Yuri Duc, Murad Arif heç biri. Murad Arif bilmişdi, Murad. Yuri Duc, Duc. Bitti. Ən sevdiyin və yaxud sənə təsir edən 3 kitab və yaxud 3 müəllif. Okey, çoxdur, tamam, 3 müəllif. Müəlliflərdən danışaq. 3 müəllif demənim. Mark Levy. Aha. Frederick Backbeder. Oxumamışam. Jude Devereaux. Heç birini oxumamışam. İndi də görüm, onların hansı kitablar sənə tutub?
Hamısı abi, hamısı. Ne hakkında yazırlar? Yo, en birinci kitap, bak en tutarlı kitap Jude Devron olup, o tanınmış yazıcı değil. İşte ben o internette yani rastıma gelmiştik ya, bu neydi? Angel sözünü gördüm. Aha. Ben biraz o mistikadan ötürü ölürüm des. Aha. Angel ile Emily adlı kitap var idi. Ben dedim ay okuyayım, başladım okumağa. Yani kitap doğrudan da apardı beni. Kitabın ekser, yani bütün kitapları demiyorlar ki 99% ben Rus dilinde okumuşam. Ben de hani. Ben de bazı yani bilmem. Ben Rus bölmesini ötürüm. Ben Azerbaycan bölmesini ötürüm ama ben de Rusça okuram. Evet. Niye bilmirəm. Slavarın zapasıyla. Yok, Azerbaycanca okumuşam. Bir neçə romanı tercümesi hoşuma gelmiyordu. Ben Stendhal'ı okudum. Kırmızı ve Qara. Tercümesi mənə ağır geldi. Sonra o kitabı Rusça okudum. Gördüm ki, mən daha tez okuyorum. Abi de Exupéry. Exupéry. Malinki Prince. Yes, Malinki Prince. Balaca Şahzade. O birinci, bir nevi. Demek sənə bizim Exupéry, Malinki Prince de oradan əjdaha şeydi. Aslında o böyüler için de o kitap. Balaca olsun değil. Aslında o kitap benim hakkımdadır ve okuyan, okuyup seven her bir insan o kitabla özün görür. Çok, 100% özünü görür. Bu çok tabii reaksiyadır. 100% Gör, bilirsen de o insan nece öldü. Samolyotta. Teyarede itkin düşüb sen. İtkin düşüb. Teyara ama deyirler ki güya tapıblar, ya tapmayıblar. Ve en meşhur sitatı, hemen o kitabın en meşhur sitatı. Ya yalan sana. Diyorum, yalan diyorum. Мы несем ответственность за тех, кого... Да, да, кого приручили. Да. Да. Ümumiyyətlə, o kitab başdan ayağa citatnik. Fəlsəfədir, fəlsəfədir. Başdan ayağa fəlsəfə, citatnik. Qaqa. Mark Levin oxu. Qaqa. Aycan qaqa. Mark Levin'i? Oxu, oxu. Nə oxuyum onunla? Lübo kitabını oxu. Nə çüşdü qabağı oxu. Qıcay etdi var. Düzdə o vaxt uşaq idim indi, mən oxuyurdum. Mən onu sevmişəm də, o mənə sevgi. O kitablar çox, deyilir, topla kniqa. Qışda girirsən pledin altına, bir dənə kofi qoyursan qabağa. Ya da moruqlu çay. Ey, o da olar. Yaxşı. Açırsan Mark Levin'i, amma kitabı oxuyun bərəqlə, qardaş, internetdən oxumuyum. Mən gözlərimi qoydum orada. Yox, məndə o şeylər var, onlardan xoşlanmıram oxumağa. Məndə kitabı hiss edəməsin. Elektronlu kniqalardan. Hə, o kağızın qırağını bəzənib belə çırvırsan, yiyirsən, həyəcanlanandan. Frederick Begbeder biraz ətlafdı, uğraşdı. Gəlmişdi Azərbaycana, kəsəcək. Mən çatdırmadım ona. Niyə uğraşdı? Uğraş-uğraş mövzulara toxunur o. Ay, uğraş. Nömrə 1. Deyir ki, karabin bugün şah, hamımız mat qalmışız. Özün deyir, ey. Nukak? Very nice, you know. Ama dinlediğim bir şey deyir, olmadı deyir. Yok, rap. Rap'a kulağı asıram. Rap'a kulağı asıram ama biraz elementler öyle bir rap'ten biraz uzak ediyor. Rap'ten biraz uzak ediyor. O kabirin öz dünyası, öz yanaşması var. Ha, yok, okeydi. Sözleri, esas sözlerdi kardeş. Söz. No. Heç kimin xətirini deyməsini hamını çox istəyirəm. Faiq Ağayevdir, Şəhriyarıdır. No, mənim üçün o... Ən bəyəndiyim mahnı oldu. Budur da. The Help. Yo, yo, budur. Gözlərimə bax. Çox sağ ol, əzizim. Minnətdaram. Həm tanış olmağıma şadam, həm də ki, verilişin alınmağına.